Hər vaxtınız xeyir olsun, Arendals kanalının izləyiciləri. Bağlı bağçalı bir həyət evi çəkib sizə təqdim edəcəm. Bugün Xırdalandayıq, hər zaman olduğu kimi. 4 sota yaxın torpağın içərisində inşa edilib. Yerləşdiyi küçədə birbaşa yola baxır. Çox əla bir təklifdir. Videomuza sonuna qədər baxıb, kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. 4 sota yaxın torpaqda tikilib, kupçalıdır. Belə təklif də mən deyərdim ki, Xırdalında hər saat satışa çıxarılmır. Çox əla bir təklifdir həqiqətən. Giriş darvazasını görürük. Gözəl tutağacını görürük. Baxın, görsünüz. Meyvə ağacları var. Gül ağacları var. Hamısı bar verən ağaclardır. 3 otaqlıdır. Yerdən kürsülüdür, kupçalıdır. Evin 4 bir başına keçmək olur. Təcili satılır, dəyərindən aşağı qiymətə. Çox əla bir yerdə yerləşir. Çox super bir yerdə yerləşir həqiqətən. Qiyməti ucuz bir qiymətə təcili satıldığı üçün satışa çıxarılıb. Yəni birdən fikirləşərsiniz ki, qiyməti ucuzdur, ucqar bir ərazidə yerləşir. Xeyr, elə deyil. Çox əla bir ərazidə yerləşir. Mənimlə əlaqə saxlayın. Sırf mənim nömrəmi yığın. 077-402-69-89 dolğun məlumat alın. Keçəyin evin içərisində doğru. Hal-hazırda evin giriş dəhlizini çəkib sizə göstərirəm. Sağda yerləşir hamam tuvalet. Ayrı-ayrılıqdadır bura. Tuvalet hissəsidir. Kombisi görürsünüz. Şkafın qapısını indi biz özümüz açdıq ki, kombi aparatını göstərək sizə. Kombisi var, telefon xətti, internet xətti, səliqəli evdir. Mən videonun başlanğıcında ola bilsin ki, düşünürəm ki, evi 3 otaqlı kimi təqdim elədim. Ev 4 otaqlıdır. 4 otaqlıdır. Əla bir qiymətlə satışa çıxarılıb. Evdə telefon xətti, internet xətti, kombi aparatı, kupçası var, hazır vəziyyətdə əldədir. Təcili satılır, hörmətli xanazlı əzlərimiz, 58 min manata. Burada mətbəx sahəsidir. Burada yerləşir yataq otaqlarından biri. Çox böyük otaqları var. Cüddaşla tikilmiş evdir. Sırf öz yaşamaları üçün tikilmiş evdir. Bağlı baxçalı gözəl bir təklifdir həqiqətən. Sırf Arendals kanalının İzləyicilərinin alıcıları üçün çəkdiyi bu videonu düşmə bir qiymətdir, mən deyərdim ki, bugün həqiqətən dəmir barmaqlıqlarına qədər vurulubdur. Görürsünüz, iri həcmli otaqlardır. Burada isə yerləşir yataq otaqlarından biri. 58 min manata 4 otaqlı. Təkrar mətbəx sahəsinə buradan görünüşünü bir də göstərim sizə. Bugünə bu qədər. Sağ olun, salamat qalın.